Məmmədova Reyhan, Misir qızım. 1964-cü ildə Qarakilsə rayonunun Qızılcıq kəndində anadan olmuşam. Elə bil ki, 1968-ci ildə atam ki, bura köçüblər. 4 yaşım olub mən. O köçkünlük həyatımdan bir balaca yaddaşımda qalıb. Epizod olaraq yanınızda. Onu bizdən bölüşün. Hə, deməli, köçüblər, atam ki, elə bil ki, o vaxtı maşına yükləniblər. Həyatda belə stol qalıb. O stolun altında oynamışam. Köç gedib, mən o köç, orada yaddan çıxıb qalmışam. Gəliblər yolun yarısında, baxıblar ki, mən yoxam. Bir də təzən qayıdıblar, təzən məni götürüblər, gəlib. Gəlmək istəmirmişsiniz. İndi o vaxtdan bəlkə də el olub. Sonra illər keçdi, haradasa bir 10 il sonra mən ora getmək oldum da, 13 yaşım var idi. Deməli, gedib, Qızılcıq kəndinə. Qızılcıq kəndinə. Gedirdik, Ağdamına çatanda, orada Əskənar rayonu var. Demək, buradan Şamaxıdan gedirsiniz Qızılcığa. Qızılcığa. Hə, birinci gedişimdir. O 4 yaşımdan sonra birinci gedişim. Orada gedəndə Ağdam rayonu, sonra Əskərən rayonudur. Orada buradan gedib qalasıdır. Hə. Buradan gedəndə Azərbaycan lövhələri, kəndlərin adı Azərbaycanca yazılır. O Əskərənə çatanda baxıram ki, erməni yazısıdır. Bu istər-istəməz məndə biraz belə nifrətçisi oyanır ki, necə olur ki, bu torpaq eyni torpaqdır. Burada Azərbaycan yazısı, burada erməni yazısı. Uşaqlıq həyatımda indi elə bir ki... Aslı ondan sizdə fikir yaranırdı. Fikir yaranırdı. Özündən aslı olmayaraq məndə vətənpərvəri hissi yaranır da orada. Bu yazını oxuyana, Laçına satanda yenə Azərbaycan yazısı, sonra oradan yenə erməni yazısı elə gedirdik. Sonra gəldim, bacım gəl, onda yay vaxtıydı, dağda idi. Biz dağa getdik orada, bacım gələ. Getdi, indi ki, kimi yadımdadır. Çınqıllıya getmişdi. Çınqıllıq, hə. Belə uzun çınqıllıq. Hə, çınqıl deyiləndə balaca deyil, o çınqıllıq. Haradasa böyük bir daş parçalarıdır, belə eyni-eyni. Adda çınqıl deyəndə fikirdə, nəzərdə balaca daşda yaranır. Amma əslində onlar yekə bir qayalıqlardır. Uzun, elə bir sən ki, əllə düzmüsən onları. Və belə bir şeydir. Getdi orada bacım gilə, orada bir ay qalası oldum. Orada çadırlarda yaşayır. Çadırda yaşayır, hə, bacım gək. Elə bir ki, orada indi deyilir, bacımın orada peçin üstündə pişirdiyi əbbəş şorvası var idi. O hələ də yadımdadır. O da elə bir ki, necə deyirlər, damağımda. Bacım, onun içinə nə qatırdı, rüyü var idi onun içində. Şey var idi, ət var idi. O, amma başqa dar idi da. Onun içində kəhli, o dağda kəhli otusu var idi. Naxçıvanın əriyi turşu kəmatı. Qaysəvə pişirirdi bacım. Bir də tamat vurur, vurur biberlə. Bir də oranın qaysəvəsi var idi, qaysəvə. Bir ki, əriyilə pəsox yağ pişirilirdi. Orada ən əziz qonağa o xörəyə təqdim olunurdu, qaysəvə. Quru əriyilə pişirirdi. Quru əriyilə pişirirdi, qaysəvə. Naxçıvan əriyindən. Hə, naxçıvan əriyindən pişirirdi. Bax, o elə bir ki, qış yeməyi idi. Qış yeməyi idi. Hə, bax, o da mənim yadımdadır. Hə, belə ora haqqında müzal xatirələr. İl olurdu, ildə bir dəfə gedirdim. Atamla, anamla. Nənəniz, babanız yadınızdadır? Yadımdadır. Nənəm, anam, atam yadımdadır. Orada son illər əhmədə gedib. Amma nənəm, babam yox. Yox, siz onları görməmişsiniz. Onlar Qızılcıqda dəfn olunublar. Qızılcıqda dəfn olunublar. Hə, babam Behbid olub. Nənəm, Həmdənə olub. Elə bir ki, o Həmdənə adı nənəmə elə bir ki, haradasa o Həmdənə adı gözəl adı olub. Ona qeyri adı kimi, bilməm, Türkiyədən gətiriblər o adı. Olsa İrandan Həmdanə. Həmdanə. Hə, atamın anasına da Həmdanə olub. Həmdanə ana elə həmin Qızılcıq qəbir sandığında dəfn olub. O gözəl qadın olub, atamın dediyinə görə çox gözəl qadın idi o. Uşaq üstə rəhmətə gedib. Sonra atamın bir xatirəsi var, o həmişə yadımdadır. Deyir ki, bu Noruz bayramında deyir, bir qız istəyirdim. Güddüm qızlarına, gördüm, o bulağa gedir. Baxdım ki, o hara yumurtdanı qoyub. Deyir, getdim o yumurtdanı, bunlar gedəndən sonra bulağa başına. Getdim o yumurtdanı qara boyadım. Ki, qobunu görsün ki, baxdım qaradır, başqasına getməsin daha, könlüm mənə versin. Səhər deyir, yenə qızdan qabaq getdim ki, o yumurtda qırmızı boyanıb. Yenidən qırmızı qoyar. Hə, sonra deyir, o başqasına getdi. Atam gözəl insan idi. Mən belə də
O yerlərə bir də getmək istəyərəm. İstəyərsiniz. Hətta 4 yaşınızda çıxdığınız Qızılcığa getmək istəyərsiniz. Ömür vəfa versə gedər. Qızılcıqdan başqa nələr var yadınızda? Qızılcıqda yenə dağda olanda şey yadım deydi. Xına. Belə şeyli istadırdıq, belə daşdan belə eləyib sonra əlimizə yaxırdıq. Sonra orada şey var idi. Xaş-xaş var idi. Belə lalələr. Lalələrin başı, hə, xaş-xaş olurdu. Belə yumurlanırdı. Şey, dağlarda gözəl mənzərə var idi. Kəhliyotu yığmışsınız o dağlarda. Hə. Çınqılı qayalarda da şey orada. Bulaq, belə qaynama bulaqları olurdu. Hə. Şeyin, qayalıqların içində. Bulaq çıxırdı. Duru suyu olurdu onun göz yaşı kimi. Şey. Bir xatirələrim də indi. Sonra getmədim, mənim yadımda qalan bu xatirə. Nənəniz, babanız, ananız, atanız nələr danışıblar orayla bağlı? Yəni oranı tərk eləməkləri ilə bağlı, o ermənilərin orada törətdikləri o dəhşətlərlə bağlı. Nələr ötürüblər sizə? Və necə deyiblər? Qızılcığı sizə necə əmanət eləyib gediblər? Deyir, mən erməni dilim bilirdim. Bir dəfə qardaşımın danışdığı kimi də eyni. Bu iki erməninin deyilmə söhbətinə qulaq astım. Onlar elə bir ki, nəsildən nəsilə hazırlaşırmışlar da bu son illərdəki törətdikləri hadisələrə. Hadisələrə. Onlar, sonra atam gəlib deyib ki, mən burada qala bilmərəm də, mənim 7 oğlum var, mən erməniyə onu imkan vermərəm ki, erməni onları məhv eləsin. Ondan sonra götürüb yıxışıb gəlib Şamaxıya. Və qardaşlarım amma Bakı deyiblər. Ondan Şamaxda məsulmuşdu. Əlaqələriniz varmı Qızılcıq cəmaati ilə? Mən hə, belə oradan balaca çıxdığıma çox qohumlu Ağrəbədən başqa cəmaati belə tanımıram. Qohum Ağrəbədən tanıyıram. Hə, toylardan Qızılcıqdan söhbət edirlər, danışırlar. Hə, həmcə gələn bacım necədir? Bacım mənə o Qızılcıq xatirələrindən çox danışır. Elə söhbət ancaq Qızılcıqda da bacımın orada keçirdiyi ömrünün ən xoş günləri, belə deyək də. Qayğısız günləri. Ümumiyyətlə, qayğısız, qayğı çəksələrdə demə qayğısız günləriymiş. Xoş qayğılarıymış onlar. Zəhmətlə işləsələr də, hər şey zəhmət olsa da, deməli, gözəl xatirəymiş oldu. Buradakı indi şükür rahatlıq yaxşıdır, amma baxırsan ki... Fikriniz, xəyalınız oradadır. Oradadır, hə. Və siz övladlarınıza Qızılcıqdan nəyi danışırsınız? Mən övladlarıma deyirəm ki, mən fəxr edirəm ki, tutaq ki, oralıyam. Orada da olmuş. Heç vaxt mən oralı olduğumdan belə, nəsə, peşmanlıq, belə xəcalət kimi çəkmirəm. Hara gitsəm, mən fəxrlən deyirəm ki, mən Qızılcıqlıyam, ya Qaraçilsəliyəm. Və sonra özümə bir fəxr bilirəm. Ola bilsin, sonradan bu, belə biraz bu aralar, haradasa 44 günü müharibəyə qədər bu qaçqınları biraz dırnaq arası baxırdılar. Belə deyək də əsl, həqiqət. Amma mən heç vaxt xəcalət çəkmirdim ki, mən... Qərb Azərbaycanlıyam. Həmişə fəxrimlə danışıram ki, mən olurum. Çünki bizim elin cəmaatı həmişə qürurlu olub, bayaq ana da deyilir. Dedi, biz o zülümlərin içində bir dəfə bac verməmişik, yəni ermənilərə. Həmişə qürurlu olmuşuq, məğrur olmuşuq. Çalışmışam ki, oralı olduğumu sübut edeyim ki, oranın elinin ya qızı, ya oğlu... Adəti, ənənəsi, insanlar necə olurlar? Nətər deyim, namus, qüriyyət, belə bir ruhda böyümüşük biz. Biz heç vaxt, məsələ, bir aşağılanmağı xoşlamamışıq. Həmşə işləmişik. Öz əməyimizlə. Öz əməyimizlə, əxlaqımızla. Zəhmətinizlə çalışmışsınız ki, həmşəki onu göstərəsiniz və təqdim eləmişsiniz bunu. Burada ailəniz, övladlarınız, Şamaxıda? Hə, ailəm, burada ailə qurduğum gələndən sonra. Üç övladım var, özüm mədəniyyət evində işləyirəm. Mirkət mədəniyyət evində işləyirəm, metodist kimi fəaliyyət göstərirəm. Orada bacım dediyi kimi, o köhnə gəlinli paltarlar zadı var, dəpardım, bir də nümayiş elədim orada ki, yəni bizim adət ənələrimiz belə olur. Bəli, təbliğ edirsiniz, təbliğ yəni edədim, onu yaşadırsınız hər zaman. Mən sizə təşəkkür edirəm. Bax, bu, belə deyək də, vətəndən uzaqda hamımız qəribik. Qəribik, hə. Bu qəriblikdə, bu qəribildə o adət-ənənələrimizi, o qızılcığın ab-havasını yaşatmışsınız, o adət-ənənələrimizi, o dediyiniz kimi ananızın o gəlinlik paltarını timsalında bizim Qərbi Azərbaycanımızın o gözəl adət-ənənələrini yaşatdığımıza görə
Təşəkkür edirəm. Və mən də sizin kimi arzu edirəm, ümid edirəm, əminik birlikdə hamımız ki, biz Qızılcıqda, Şəkidə yenə də gözəl günlərimiz olacaq. Həmin o dediyimiz o adət ənənələrində, həmin o çınqılı yaylağında gözəl günlərimizi keçirəcək. Allah qoysa. Çox sağ olun. Siz sağ olun.